Sabah zəfər günü münasibətilə səhər saat 8-dən günorta saat 13-ə qədər paytaxtın müxtəlif küçə və prospektlərində marşrut üzrə hərbi orkestrin müşayiəti ilə şəxsi heyətin yürüşü nəzərdə tutulur. Hazırda canlı bağlantıda olan əməkdaşımız Hürriyyə Əliyeva bizə orkestrin yürüş edəcəyi küçə və prospektlərlə bağlı ətraflı məlumat verəcək. Salam Hürü. Hürü, sabah hansı küçələr bağlı olacaq? Buyurun, sizdən eşidək. Salam Pərvin, bəli, sabah 8 noyabr ölkə ərazisində zəfər günüdür. Hər kəs bu günü böyük səbirsizliklə gözləyir və böyük sevinclə qeyd edirlər. Və sizin də qeyd etdiyiniz kimi zəfər günü ilə əlaqədar olaraq sabah səhər saat 8-dən günorta saat 1-ə qədər hərbi orkestrin müşayiəti ilə şəxsi heyətin yürüşü nəzərdə tutulur və bu yürüşlə əlaqədar olaraq paytaxtın bəzi küçə və prospektlərində nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Mən hazırda Azneft dairəsindəyim və elə sabah Azneft dairəsi Parlament prospekti, Heydər Əliyev sarayının qarşısı, Hüseyin Cavid parkının qarşısı, Hüseyin Cavid prospekti, İstiqlaliyyət küçəsi, Azadlıq meydanı, Şəhidlər xiyabanı istiqamətində kəsişən küçə və prospektlərdə nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq və Bakı Şəhər Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edərək bildirir ki, yaxşı olar ki, sabah bu istiqamətdə sürücülər hərəkət etməsinlər və şəxsi nəqliyyat vasitəsinə deyil, ictimai nəqliyyata üstünlük versinlər. Təbii ki, sabah ölkədə bayramdır, 4 gün qeyri iş günüdür və bununla əlaqədar olaraq insanlar üst tuturlar bölgələrə vaxtlarını xoş və səmərəli keçirmək üçün. Bununla da əlaqədar olaraq Baş Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edərək bildirir ki, fəslin payız olmasını, havanın tez qaralmasını nəzərə alsınlar və xüsusilə də hava yağmurludur. Yaxşı olar ki, yola çıxmazdan əvvəl avtomobillərinin sazlığına diqqət etsinlər və yola çıxmazdan əvvəl istirahət etsinlər, daha sonra yola çıxsınlar və yağışlı havanı da nəzərə alsınlar, ara məsafəsini gözləsinlər. Və yaxşı olar ki, bu qaydalara əməl etsinlər ki, heç bir xoşa gəlməz halda baş verməsin. Və Bakı Nəqliyyat Agentliyindən də verilən məlumata görə sabah bu istiqamətdə 19 marşrut hərəkətini dəyişəcək və digər yollardan istifadə edəcək. Bunlar hansı marşrutlardır? Bu barədə bizim xəbərlərin növbəti buraxılışlarında sujetimiz olacaq və tamaşaçılar bu barədə geniş məlumatı bizdən ala bilərlər. Odur ki, kanalı dəyişməyin, xəbəri bizdən xəbər alın. Məndən hələlik bu qədər Pərvin. Təşəkkür edirik Hürriyyə. Əziz tamaşaçılar, bir daha sizin diqqətinizə çatdıraq ki, bizimlə birbaşa bağlantıda Azneft meydanının əməkdaşımız Hürriyyə Əliyeva idi.